1992-ci il fevralın 25-dən 26-sına keçən gecə ermənilər Xocalını işğal etdilər. Onlar işğalla bəs etmədilər. Hətta orada Xocalıda insanlar da çox qətlə yetirdilər. Onlardan 63 uşaq, 70-i qoca, 106-sı qadın olmaqla 613 Xocalı sakini qətlə yetirildi. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Xocalıda baş verənlər haqqında uşaqdan böyüyə hər kəs bilir. Həmin gecə olanlar Azərbaycan xalqına qarşı həyata keçirilmiş kütləvi qırğın idi. O qırğın ki, 1275 dinç sakin əsir götürüldü. 150 nəfərin taliyi hələ də məlum deyil. 8 ailə tamamilə məhv edildi. 25 uşaq hər iki valideynini, 132 uşaq isə valideynlərindən birini itirdi. 29 il bundan öncə hər il Xocalı soyqırımının anım günündə vətəndaşların bir-birinə gün o gün olsun ki, Qarabağımızı geri alaq. Onların qisasını yerdə qoymayaq arzusunu xatırlayıram. Baxın, gün o gündü. Arzumuz gerçək oldu. Dəmir yumruq qalib gəldi. Xocalı qurbanlarının da qisası alındı. Mən özüm Şuşadanam. Bu hadisələr baş verəndə mən Ağdamda o həkim kimi yaralılara kömək edirdim. O gündən bugün arasında gecə ilə gündüz qədər fərq var. Bu günləri biz birinci dəfədir ki, anım mərasiminə gəlirik və qürurla gəlirik. Bu qüruru bizə Azərbaycan əsgəri, Azərbaycan zabiti, Azərbaycan Ali Baş Komandanı şərəfi bizə verirdi. Fəxr eləyir, biz özümüzdə Qubadlı rayonuna məcburi köçkünük. Bu hadisəni heç vaxtı biz unutmarıq. Ömrümüz boyu yadımızda saxlayarıq. Bir düşmənimiz var, o da ermənidir, ona da qalib gəldi. Bizim əskərlərimiz var olsun, şəhidlərimizin ruhu şad olsun. Mən özüm də qaziyəm. Bugünə min şükür ki, qisasımızı aldıq. Hər il bura gələndə başqa cür gəlirdi. İndi bu il biraz fəxr edərək gəlirik. Allah ruhlarını şad eləsin, qəni-qəni ölənlərimizə rəhmət eləsin. Bugün gün ərzində Xətai rayonunda yerləşən Ana Harayı abidəsinə ziyarət davam edib. Lakin ölkədə xüsusi karantin rejimi davam etdiyinə görə, keçən illərlə müqayisədə bu ilki ziyarət tam fərqli təşkil olundu. İnsanlar ancaq 5 nəfərlik qruplar şəklində abidəni ziyarət edə bildilər.